Tovuzun Əli Mərdanlı kəndi yaxınlığında yol nəqliyyat hadisəsi baş verib. 30 yaşlı Emin Məhrəliyev VAT-2106 markalı minik maşını ilə hərəkətdə olarkən idarəetməni itirib. Nəticədə avtomobil yolun kənarında aşıb. Qəza zamanı sürücü xəsarət alaraq xəstəxanaya yerləşdirilib, onun vəziyyətinin kifayət olduğu bildirilir. Hadisə yerinə Dövlət Yol Patrul Xidmətinin əməkdaşları cəlb olunub, faktla bağlı araşdırma aparılır.